Azər Bayramov mənə deyir ki, əgər 2000 manat pul versən, mən sənə Bakıdan nasos gətirdərəm. Möhtərəm cənab prezident, əgər bu artazanı biz özümüz öz pulumuzla təmir eləyək, ayda da suyun pulunu verək. Kanalımıza müraciət edən Ağcabədi rayon Boyat kənd sakini Faiq Əliyev bildirir ki, onların yaşadığı kənddə olan artizan quyusu xarab olub. Əlavə edir ki, bununla bağlı Azər Su Açıq Səhmdar Cəmiyyətinin rayon şöbə müdiri Azər Bayramovun qəbulunda olub. Lakin artizanın təmiri üçün dövlətin vəsait ayırmadığı bildirilib. Vətəndaş iddia edir ki, ondan artizan üçün 2000 manat pul tələb edilib. O, kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və aidiyyatı qurumlara müraciət edərək, kənddə baş verən məmur özbaşınalığın araşdırılmasını və artizanın təmir edilməsini xahiş edir. Bizim sahəmizə də, həyatyanı sahələrimizə məxsus artizanım bir ay bundan qabaq yanıb dayanmışdır. Bununla bağlı Ağcabədi rayon Azərsu idarəsinə dəfələrlə get-gəl edərək idarənin müdürü Azər Bayramovun qəbulunda olmuşam. Buna baxmayaraq Azər Bayramova artazan haqda məlumat verdikdə mənə deyir ki, Azərbaycan dövləti tərəfindən idarəyə heç birinə nasos nə sarğı verilmir. Əgər Azər Bayramovun dediyi kimidirsə, Azərbaycan Respublikası tərəfindən idarəyə ayda ayrılan milyonlarla manat, 2400 manata satılan nasoslar, idarənin çol dibində 60 metallon maşınların adına yazılan ayda kilometrlərlə yol vərəqəsi, silinən tonlarla benzin, yanacaq və digər avadanlıqlar. Bəs bunlar kimin üçündür? Azər Bayramov mənə deyir ki, əgər 2000 manat pul versən, mən sənə Bakıdan nasos gətirdərəm. Möhtərəm cənab prezident, əgər bu artazanı biz özümüz öz pulumuzla təmir eləyək, ayda da suyun pulunu verək. Azər Bayramov isə öz qohum-əqrəbəsini idarədə başına yığaraq, idarəni öz şəxsi mülkiyyətinə çevirib, dövlətin malını, pulunu talan eləyir. Mən çox xahiş edirəm, idarənin şoferi, Azər Bayramovun xalası oğlu, Axındov, Surxay kimdir ki, idarə müdürü deyil, Mavin deyil, şöbə müdürü deyil, ambardar deyil, o məni söyüb təhqir edir və idarənin bütün hər bir işini o həll edir və mən çox Azər Axındov tərəfindən, Azər Bayramov tərəfindən mən çox qorxuram, çünki onların milyonları var. Onların pulları çoxdur. Onlar nə olsa adamı öldürtdürə də bilər, tutdurtdürə də bilər. Mən çox xahiş edirəm aidiyyatı qurumlardan Axındov, Surxay və Bayramov Azər haqqında maraqlansın, görək bu Surxay Axındov kimdir? Məni öldürməklə, prokurorla hədələyən Azər Surxay haqqında tədbir görülməsini ölkə başçısı cənab prezidentimizdən və Daxili İşlər Nazirindən, Təhlükəsizlik Xidmətindən çox xahiş edirəm, mənim təhlükəsizliyimi təmin eləsinlər.